Bir mahnı var dilimizdə. Qarabağ savaşının qızğın illərində uzaqda yaxında olan minlərlə vətən oğlu həmin mahnının sədasında cəbhələrdə əsgər oldular. Özü də igid əsgər. Hər mahnının bir hekayəsi var. Bizim hekayəmizin qəhrəmanı Azərbaycanın milli qəhrəmanı Yusif Mirzəyevdir. Bugün APA TV-nin efirində onun ocaq əmanətini sizə təqdim edirik. Fəxr eləyirəm ki, mənim belə bir qeyrətli qardaşım olubdur. Mənə dedi ki, sən etiraz eləməsən, mən bu mahnı istəyərdim Şəmsdən Əli zamanında oxusun. Neçə şəhid getdi qurban Sinə silə siper olan İgid əsgər bəkən dayan Yusuf'un bir sözü vardı ki, İgid ananın igid oğlu olar. Qəhrəmanlar anadan doğulanda qəhrəman doğulur. Sadəcə bir tarixi mühit kimin kim olmağını özü sübut edir. Əlbəttə istəmirdi ki, Yusuf şəhid olsun. Ancaq Yusuf'un tutduğu yol onu göstərirdi ki, bu ona doğru gedir. Əzizi başının tacı bitirəndə həyat hekayəsi onu da başlayır. Bacı bizim üçün həmişə ana yarısı sayılıb. Yusif Mirzəyevin bacısı da bizə onun uşaqlıq, yetkinlik dövründən bir ana kimi danışır. Ailədə 7 uşaq olmuşuq. Yusif Mirzəyev ailəmizdə ikinci övladımız, anamın atamda ikinci övladı olubdu. Belə elə bir ki, həyat eşqi ilə yaşayan bir insanıydı. Hərbi xidməti başa vurduqdan sonra ali təhsil alan Yusif Mirzəyev ömrünün ən xoş günü olan toy günündə qəribə bir hadisə ilə rastlaşır. Həmin hadisə sanki Yusifin gələcək həyatında olacaqlara bir işarə idi. Bu fikri var idi ki, evlənsin də, yəni ki, özü üçün həyat qursun. Talib belə gətirdi ki, Yusif evləndi, Yusifin toy günü, Yusifin elə bir ki, biz insan bilmir də qarşıda nə olacaq. Yusifin toy günü gəlin vağzalı havası ilə bizim qapıya gələndə, gəlin qapıda olanda belə qapımıza 5-6 addım qalır ki, gəlini qoyaq da içəri. O moment bizim işıqlar söndü. Daha bütün məhəllədə də hamının işığı söndü. Anam belə əlini dizlərinə çırpdı, dedi ki, ay Allah, bu nə idi, sənə qurban olum. Bəs bu işıq niyə söndü? Anam başladı ağlamağa. Demək, Yusifin ömrünün qısa olmağı, o bizə bir xəbər idi dayanım. Taleyinin qara olmağını da bildirdi, ömrünün qısa olmağını da bildirdi. Övlad atanı özünə hər zaman arxa dayaq sayar. Xüsusən də qız övladı. Yusif Mirzəyevin yeganə qız övladı kiçik yaşlarından atasını itirsə də, onun ruhunu daim yanında hiss edir, şəhid adı ilə hər zaman qürur duyur. Mən çox balaca olmuşam. Balacaykən atam müharibəyə gedib, ondan da bir müddət sonra atam şəhid olub. Biz bir-birimizə heç vaxt görməyik. Atam mənim belə görüb, amma mən onu heç vaxt xatırlamıram. Yəni, atam onu mən görmədən sevmişim. Yəni, ətrafımdakı insanların sayəsində. Mən deyərdim ki, mən atamın danışdıqca özümü təsəvvür eləyirəm. Onun kimi məğrur olmağın, şən olmağın, pozitiv olmağın. Mənə danışırlar, bibilərimdən eləm deyir ki, sən onun kimi şənsən. Yəni ki, onu özümdə görürəm. O yaşasaydı, yəqin ki, fərqli olar, hər şey fərqli olardı. Milli Azadlıq Hərəkatının fəallarından olan Yusif, qanlı yanvar hadisələri zamanı da xalqın mübarizəsinə qoşularaq ön sıralarda iştirak edir. Yusif Mirzəyevi mən ilk xatırlamağım, artıq mən onu sonra da bildim ki, bu həmin oğlan idi.
hele 88. yılda meydan hareketinden, halk hareketinden o dönemden başladı. Ümumiyyətlə meydan hərəkatı çox insanları bir-birinə yaxınlaşdırdı. Və elə oldu ki, meydanda olan insanlar bir neçə ildən sonra artıq başqa bir meydanda, savaş meydanda, Qarabağda yenidən görüşlər oldu. Yəni, mən sonradan bildim ki, bu həmin Yusif imiş. Hansı ki, meydana onun özünün ticaret obyektleri vardı. Orada yeməklər hazırlatdırıb o meydana gətirdilərdi hər zaman. Həm də Yusif Mirzəyev 20 yanvar hadisələrində ən çox fəal, ən fəallardan biri idi Yusif. Hətta ona o qədər işkəncələr verilmişdi ki, onun böyrəkləri demək olar ki, sıradan çıxmışdı. Xəbər gəldi ki, bəs Bakıda belə qırğın olubdur, Rus qoşunları gəlib, bəs belə millət günahsız insanları qətlə yetiriblər də, qarşılarına keçənləri öldürüblər. Telefon əlaqələri kəsildi, çox da indi uzaq yerdə necə olar? Anam çox pis həyəcanda, biz hamımız belə narahat. Neçə gündən sonra xəbər gəldi ki, Yusif Gülücü həbs eləyib. Daşı şəhidləri dəfn eləyəndən sonra Yusif Gül həbsdən çıxdı. Oradan çıxandan sonra hamısı elə belə kollektiv şəkildə gedib şəhidlərimizi ziyarət eləmişdilər. Cəbhədə vəziyyətin gərgin olduğunu bilən Yusif çox narahatlıq keçirir. Hətta həkimlərin səhhəti ilə bağlı verdiyi rəy belə onu cəbhəyə getmək fikrindən yayındırmır. Və günlərin bir günü belə bir pasiyent olaraq Yusif mənim otağıma daxil oldu. Sözsüz ki, biz bir neçə ildir bir-birimizi görmürdük. O illərin köhnə illərini danışır kimi görüşdük və yəni mənim xəttimlə də xəstəxanaya daxil olmamışdı deyim, mən bilmirdim məsələ nə yerdədir. Danışıqdan bəlli oldu ki, nəsə böyrəklərində narahatçılıqlar olub, mən müayinə elədim onu. Gördüm ki, həqiqətən də böyrəklərində ciddi problemləri var. Hansı ki, bu problemlər sonrakı təhlillər də onu göstərdi ki, bunu orduda qalıb xidmət eləməyinə imkan verməzdi. Və bizdə xüsusi komissiya olur, o komissiyada təqdim olundu və qərar da belə oldu ki, artıq Yusif böyrəyindəki olan bu problemlərlə hərbidə xidmət edə bilməz. Və Yusif könüllü olaraq qaynar döyüş bölgəsinə yollanır. Bir gün gəldi, dedi ki, könüllülər yığılır, bəs cəbhədə vəziyyət çətindir, şəhərdə də bütün hamını tuturlar, aparırlar, cəbhəyə kömək lazımdır. Dedi ki, biz anamıza bacı deyirik, Nailə bacım gilə deməm, mən cəbhəyə gedirəm. Mən dedim, ay Yusif, bə sənin işin var, sən ara cəbhəyə gedirsən. Dedi, yox, vətəndardadır, mən gedirəm. Avqust ayı idi, avqustun 11-12-si gəldi Ağdərəyə, yəni mənim o vaxt kəşfiyyat bölüm orada idi, ona görə də mənə göndərdilər ora. Gördüm bir qara buyuqdayı bir oğlan, yəni uşaqlardan soruşdum ki, bu kimdir? Dedik, bəs bizim komandirin arxa cəbhə üzrə müavinidir, Yusif Mirzəyev Naxçıvanlandı.
Dedim, çox gözəl. O vaxtda Ağdərənin ən çətin günləri idi. Ağdərədə heç kim yaşamırdı. Biz 14 nəfər, yəni rəhmətlik Yusif Mirzəyev və mənim kəşfiyyat tağımın bir də 5-6 nəfər sürücü, bir də arxa cəbhə üzrə 1-2 nəfər adam vardı. Ağdərənin içində heç nədən qorxmadan, heç nədən çəkinmədən demək olar ki, harada bir ay orada qalmışıq. Ana ürəyi hər zaman övladı üçün narahat olar. Yusifin yaralanma xəbərini eşidən ana cəbhə bölgəsinə oğlunu görməyə gedir. Usta dedilər, dayanın, olmaz getmə. Oğlan qalxdı, dedi ki, Yusifin anası ilə qardaşıdır. Dedi, hansı Yusif? Dedi, Naxçıvanlı. Dedi, ona can qurbandı, bıraxın qoyun getsinlər. Vətəni o qədər sevirəm ki, İkinci növbədə anama, mən anamı laf çox istəyirəm. İstəyirəm ki, anam görsün ki, sağ salamatam, narahat olmasın. Naxçıvanda elə bir ki, anama xəbər gedir ki, bəs Yusif yaralanıbdır da. Anam birbaşa durur, gedir, qardaşımı da götürür, gedirlər həmən o cəbhəyə. Ağdərdə biz avqust ayında təsadüfən oturmuşduq. Rəhmətli Yusif Mirzəyev darıza getmişdi. Bizdə o əsgər postu deyirlər. Oradan zəngərlərdəki komandir, bəs bura bir qadın gəlir, deyir ki, rəhmətli Yusif Mirzəyevin anasıyam. Dedim, axı Mirzə Yusifin anası Naxçıvanda, bu Ağdərə, bura döyüş bölgəsi, bu hara, bu hara, nəsə. Dedim, yaxşı, onda bir dəqiqə gözdə gəlirəm. Haradasa Ağdərə ilə o əsgər postunun arası arası bir 2 kilometr olardı. Getdim, gördüm ki, burdan qadındır. Əlaqə saxladır, rəhmətə gedirik, bəs anan, dedin, anam, dedin, valla, anan yəni gəlib Ağdərədədir. Gəldi görüşdər, anası çox mərd qadındır. Bu, rəhmətə Yusifin bir sözü var, deyir ki, iqid ananın iqid oğlu olar. Anam görür ki, şükür Yusif sağdır, salamatdır, belə bir qorxulu bir şey yoxdur. Deyir ki, mən sabahları bura yemək gətirib, mən bəskərlərə verməsəm, mən Naxçıvana getməyəcəm. Dostları da həmişə danışırdı, dolma, aş, hazırlayıb gətirib əskərlərlə oturub bir yerdə yeyirlər, ayrılıb gedir. Da, anam onu deyir ki, ay bala, onda da deyir, dedim ki, ay bala, gəl qayıt gedək. Göydən od yağır, dedi, yox, ay ana, mən burada bu körpə uşaqları qoyub heç bir yana gedə bilmərəm. Heç nədən də qorxumuz yoxdur. Axır nəfəsimizə kimi vuruşacaq, vuruşuruq. Həmişə bir-birimizə də mehribanıq. Yusifin yüksək musiqi duyumunu, istedadını bilən şair bəstəkar Şahin Musaoğlu ona İgid Əsgər mahnısını təqdim edir. Bu mahnının maraqlı bir tarixçəsi var. Şahin Musaoğlu özü danışacaq. Çox nikbin, o əskərlərinə həmişə ruh verən, ətrafına da ümumiyyətlə bir ruh verən, o belə bir optimist bir adam idi. Həm də bilirsiniz də o komandir mavin idi, zabit heyətinin komandir heyətində daxil olan bir adam idi. Özün əskərlərinə xüsusən bunu təlqin eləməyi bacarırdı. Dedim, mənim bir mahnım var, yazmışam, amma hələ yəni belə deyək ki, arı-arısıya gətirməmişəm. Faiq Ağayevə, o vaxt Faiq əməkdar artist idi, xalq artisti deyildi. Faiq Ağayevlə danışmışam, mən istəyirəm o mahnını oxusun, ifa eləsin, sən də qulağası fikir öyüdün. Yusifə də təqdim eləyəndə, onun üçün ifa eləyəndə çox xoşuna gəldi. Və elə sonraki günlər elə görürdüm ki, Yusif o mahnının sözləri məndən istədi, verdim, sonra melodiyası bir yerdə belə deyək ki, elə düzəlişlər də elədi, özünün də qatqıları oldu. Haradasa o nəqarət hissəsindəki, bəlkə doktorumun belə yazmıyor, bu belə olsun və s. Yəni, bu belə. Və o müddət ərzində ki, bizim xəstəxanada müalicə alırdı, həmin müddət ərzində elə
Mənə dedi ki, sən etiraz eləməsən, mən bu mahnı istəyərdim Şəmsdən Əli Zamanlı oxusun. Amma Şəmsdən Əli Zamanlı da razı salmaq lazımdır. Çünki onun da fikrimiz bilmirik. Və təbii ki, elə də oldu. Şəmsdən Əli Zamanlı qəti etiraz elədi ki, yox, mən bu mahnı mən ifa eləyə bilmərəm, mən müğənni deyiləm və s. və elə. O belə. Amma Yusifin təkidlərindən sonra Şəmsdən Əli Zamanlı nəhayət ki, razılıq verdi ki, mən onu ifa eləyərəm. Neçə şəhid getdi qurban sinəsilə siper olan igid əskə bəkən dayan. Doğmalarla son görüş hər kəsin yaddaşında fərqli izlər qoyur. Yusif Mirzəyevin ailə üzvləri, dostları o günü bugün olubmuş kimi xatırlayır. 92-ci ilin yanvar ayıydı. Mənim oğlumun yanvarın 28 ay günü idi. İnanmazdım ki, Yusif yanı onu yadımda saxlasın, gəlsin da. Birdən qapı döyüldü, gəldi. Dedi ki, Nailə, gəldim ki, köşbəyin ad gününə gəlmişəm. Onda oturduq, bir tikə yemək sadə yedik, elədik. Onda çıxartdı mənə, Azərbaycan milli pulunu verdi. Dedi, bacı, gərək məni bağışlayasan da, mən sənə Azərbaycan milli pulunu verədiyəm. Özdə maaşımı almışam da, gedərsən hədiyə alarsan. 93-cü il yanvar ayının 18-ində, səfərimiz 18-i idi ya 12-si idi. Mən Yusif ilə görüşdüm, Ağdara dedik. Elə həmişə Yusif, bizim mövzular nə idi? Böyük Azərbaycan, o taylı, bu taylı. Hər zaman ümumiyyətlə bizim ümumiyyətlə mövzumuzun əsas hissəsinin Azərbaycan tarixinlə bağlı olan fikirlərimiz bizi daha çox birləşdirirdi. 93-ün yanvar ayının axırları, fevralda hücum planı hazırlandı ki, əsgəran zonasına, yəni ki, hücum. O plan nəsə alınmadı bizdə. Bizdə o vaxt indi bütün bir qadanı Atek deyən kənd var. O Sərsən son barına gedirsən, o tərəfə Kəlbəcər yolunun üstündə axırıncı kənddir. Bizim bütün bir qadanı atdılar ora. Yusuf qələbə ümid var. Əlbəttə var. Qələbə bizim idi, ancaq bilmirik. Gezirtəz, bu bir qeyrətlər qeyrətə gəlsə, əlbəttə qələbə bizim. O düşmən qarşısından heç zaman qaçmazdı. Belə demək olarsa. Və son döyüşdə də Həsən Riz Aterk istiqamətində mühasirədə qalan bir qadanın o düşmənlə qeyri-bərabər qüvvə. Çünki düşmən tək orada ermənilərdən ibarət deyildi o dəstə. Rusların desant divizyaları da artıq mühasirə şəraiti yaratmışdılar. Və orada da Yusif geri çəkilməyə qabul eləmədi. Demək, gecə ikən, qışın günü, orada da o vaxt qar da çox idi. Ayın 19-u, harca saat 5-6 radələrində biz Nəcməddin Sadıxovu, bir də gərək nəsə iclas vardı, biz yəni qaranlıqda maşınların işığı olmadan biz oradan biz gəldik. Rəhmətli Yusif orada qaldı. İndi bizim arka tərəfimiz kəsilibdir. Həmçində dünənləri vertolyotla desantikləri gətirib bura töküşəndə məlumat verdik. Heç bir tədbir görən yoxdur. İndi də çörək maşınımız yanında yolda vurublar. İndi artıq biz maşınlar həm arxadan, həm qabaqdan. Xeyli, yəni əsgər qaldı. Biz amma çıxdıq ki, biz bilmirdik hələ bunun arxası nə olur. Biz çıxan arca bir 2 saatdan sonra ermənilər oranı başladı artilleriyə vurmağa. Axır nəfəsinə kimi vətən vətən deyə getdi. Həmin günü mən yuxuda Yusifi görmüşdüm. Həmin gecə mən onda Türkiyədə idim. Başqa bir dövlət tapşırığından bağlı Türkiyədə idim. Seydağı Möhsümlüyə zəng vurdum.
Müdafiə Nazirliyinə. İlk xəbər mən Seydağa dedi ki, bəs bilirsən, Yusif şəhid oldu. Yuxuda nə görmüşdünüz, hatırlayırsınız onu? Tanışmaq istəmirəm. Yirmisinə keçən gecə. Səhər-səhər 20-si mənə xəbər zəng gəldi ev telefonuna ki, bəs Nailə Yusif yaralanıb gətirirlər Bakıya. Mən tez taksi ilə Yusifin öz evinə getdim. Amma yolda elə bir içimdə sanki bilirdim ki, elə bir Yusif 100% şəhid olub. Elə ağlayıram da. Deyirəm ki, yəqin ki, bu şəhid olub. Bunu mənə belə təskinlik verməkdən yana deyirlər yaralanıb. Getdik ki, bütün qohum əqrəbə yığılıb Yusifin öz evinə. Yusif amma hələ gətirməyiblər. Yusif gəldi, 20-si günü gətirdik. İndi deyirəm də, fevralın 20-si günü bilirsiniz necə bir çox qar yağmışdı. Bütün nəqliyyat dayanmışdı, təyyarələr işləmədiyinə görə biz qaldıq da. Rəhmətli Elçi bəy prezidentin dövrü idi. Elçi bəy bizə şəxsi təyyarə ayırdı. 21 günü saat 12-də biz Naxçıvana getdik. İnsan atası olmamaq nə deməkdir? Başının tacı gedir. Əzizliyin gedir. Hər şeyi bitirirsin. Biz əlbəttə istəmirdik ki, Yusif şəhid olsun. Ancaq Yusifin tutduğu yol onu göstərirdi ki, bu ona doğru gedir. Siz, mən mənada barışmışdıq, həm də hazır idik. Gözləyirdik. Yenə deyirəm, o özü demişdi. Demişdi ki, ya mən bir qalib kimi dönəcəyəm, ya da şəhid olacaq. Məni ermənilər əsir götürə bilməyəcək. Döyüşlərin və itkilərin yaratdığı ağır günlər Yusif Mirzəyevi və silahdaşlarını bir-birinə daha da doğmalaşdırır. Cəbhədə göstərdiyi qəhrəmanlıq şücaəti onu hər zaman mərdliyi və igidliyi ilə yaddaşlara həkk edir. Yusif Mirzəyev Azərbaycanın milli qəhrəmanı olmamışdan öncə elə hamımızın sevimlisi idi. Yəni onu biz belə deyək ki, qəhrəman olaraq sevmədik. Onun səmimiyyəti, saflığı, dürüstlüyü, həm də eyni zamanda mərdliyi, mübarizliyi onsuz da artıq onu tanıyan, onun çevrəsində o özünü bir üzə verirdi. Bircə onu bilirəm ki, mərd uşaqlar getdi. Ümumiyyətlə, biz qəhrəmanlar mən deyim ki, anadan doğulanda qəhrəman doğulur. Sadəcə bir tarixi mühit kimin kim olmağını özü sübut edir. Şəhidlər dünyaya gələndən qəhrəman doğular deyiblər. Yusif Mirzəyev də düşmənə qarşı 14 döyüş yoldaşı ilə birlikdə mərdliyi ilə vuruşaraq bütöv bir alayın şücaətini nümayiş etdirir və əbədiyyətə qovuşur. Fəxr eləyirəm ki, məsələn, mənim belə bir qeyrətli qardaşım olubdur. Yəni, Yusifin adı ellərdə deyilir, dillərdə deyilir. İndi mən bunu itki hesab etmirəm. Sanki mən elə hiss eləyirəm ki, Yusif yaşayır. Sanki dara düşəndə mən Yusifin ruhundan belə kömək istəyirəm. Bizdən olardı. Deyirlər ki, insan anadan olanda deyirlər ki, mənim həyat hekayəm başlayır da. Mən amma fikirləşirəm ki, insanın atası
əzizi, başının tacı itirəndə həyat hekayəsi onda başlayır. Mən elə başa düşürəm. Yəni ki, mən də həyat hekayəm atamı itirəndə başladı. Artıq alışmışam, amma onun mənlə yaşayır. Belə alışmışam deyil, mən o sevgini duymamışam da. Yəni bir var sevgini o duyasan, onu itirəsən, amma mən onu ruhən sevmişəm deyə. Sadəcə fəlsəfi olaraq mənim ağlımdadır, demiş, elə bilirəm, belə olmalıdır. Oğlum atamın adını daşıyır, hətta hamı onu çox bənzədiyini deyir də. Əvvəllər təzə adını qoyanda hələ cəsarət eləmirdik deməyə, amma deyirdim ki, yox da deyilməlidir də, hər dəfə buna başqa bir adını çağırmaq olmaz, bunun adı var. Amma Yusif soruşur, məktəbdə hətta şəkillərini görmüşlər, şəhidlər cüşəsində. O deyir, mama, mən getdim, baxdım ki, mənim orada babamın da şəkil var. Hamıya dedim ki, mənim babamdır, da mənim adıma qoyublar. Deyir, hamı mənlə maraqlanırdı, Yusif, sən həqiqət baban olub, harada olub, necə olub. Balacadır, amma hələ yavaş-yavaş anlayır, başa düşür. İnşallah o da torpağımıza, elimizə, obamıza layiqli övlad olar. Salam vətən, salam ana. Çətin gündə bizi sına. Qanla cavab verək qana. İgid əskər möhkən dayan. Qanla cavab verək qana, İgid əskər möhkən dayan. Ya zodu, ya candan keç, ya candan keç, İki yoldan birini seç, birini seç. Azadlığın şərbətin iç, şərbətin iç. İgid əskər, bökən dayan, bökən dayan. Deyirlər dənizçinin cəsarəti fırtınada, əskərin cəsarəti müharibədə bəlli olar. Yusif Mirzəyevin keçdiyi döyüş yolu onu göstərir ki, qanı ilə tarix yazıb, əməli ilə ucalmağı şəhidlik. Şəhidliyin mübarəkdir, İgid əskər. Əskər o can əmanəti, o dəmanəti. Əskər vətən əmanəti, yurd əmanəti. Əskər o can əmanəti, o dəmanəti.